Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Mərhum xalq artisti Teymur Mustafayevin nəvəsi, ictimai fəal gənc Teymur Mustafayev olaya müraciət edib. O bildirib ki, 2022-ci ilin martında ağır avtoyol qəzası keçirib və indiyənə qədər bir çox yerlərdə müalicə alıb. Lakin uzun müddətli reabilitasiyanın davamı üçün maddi dəstəyə ehtiyacı var. Hazırda imkanım yoxdur, evdə müalicə alıram. Sonuncu dəfə Buzovnada xəstəxanada olmuşam. Davam etdirməyə imkan olmayıb deyə evə gəlmişəm. 6-7 aydır ki evdəyəm. Müalicəm üçün 100-150 min manat pul lazımdır. Ağır onurğa beyin travması, əl və ayaqların iflic olması diaqnozu qoyulub.